Avrupa İttifakı'nın Ermenistan'daki misyasının NATO misyasına çevrilir. Onu Rusya'nın Harici İşler Naziri Sergey Lavrov İzvestiya gazetinde müsahibesinde deyip. Lavrov'un sözlerine göre Ermenistan'ın başnaziri Nikol Paşinyan şahsen Avro İttifak misyasını Ermenistan'a davet edip. Paşinyan həmin vaxtda Azərbaycana bunun cəmi 2 ay olacağını vəd edirdi. Lakin 2 aydan sonra Avropa İttifakı Azərbaycana məhəl qoymadan bu misiyanı 2 qat artırdı. İndi isə Norveç, Kanada və Amerika Birləşmiş Ştatlarından hərbi qulluqçular da ora göndərilir və Avropa İttifakının misiyasını Şimali Atlantika Alyansının misiyasına çevirirlər. Bəs bütün bu deyilənlərin fonunda Ermənistandakı Avropa İttifakı misiyasının NATO misiyasına çevrilməsi nə dərəcədə böyük təhlükədir? Sözü gedən məsələni Bakı Xəbərə şərh edən Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev qeyd edir ki, Rusiya bölgədə baş verən hadisələrdən, yəni Ermənistanın Cənubi Qafqazı qan gölünə çevirmək istəyindən çox ciddi narahatdır. Xarici ölkələrin xüsusi xidmət orqanlarının, hərbiçilərin sülh məramlı missiya adı altında bu bölgədə yerləşdirilməsindən narahatdır. Eyni zamanda Rusiyanın özünün bölgədən sıxışdırılması planlarından da öz narahatçılığını gizlətmir. Məsələ ondadır ki, Ermənistan dövlətinin yaradılmasında, Azərbaycan əraziləri hesabına girişləndirilməsində Rusiyanın böyük rolu olub. Ermənistan dövlətinin mövcudluğu birbaşa Rusiya ilə bağlıdır. Ancaq dövr zaman dəyişib və ermənilər növbəti dəfə öz hamilərinə xəyanət edirlər. Rusiya da bunu görür və bilir. Baxmayaraq ki, Rusiya son ana qədər əlini Ermənistandan çəkmək istəməyəcək və bu aydın məsələdir. Ona görə də kimsə fikirləşməsin ki, rahatlıqla Ermənistan Rusiyanı öz ərazisindən çıxarıb, orada NATO-nun və yaxud Avropa İttifaqının hərbiçilərini yerləşdirəcək. Hesab edirəm ki, bu belə olmayacaq. Rusiya buna ciddi şəkildə mani olacaq. Bu Rusiyanın mövqeyidir. Fikrimcə, proses belə davam edərsə, Ermənistanda qanlı hadisələr baş verəcək. O cümlədən ayrı-ayrı ölkə hərbiçilərinin regiona gəlməsi və Ermənistanda toplanması Azərbaycanın da maraqlarına uyğun deyil. Biz də buna qarşıyıq. Qardaş ölkə Türkiyə də buna qarşıdır. Ona görə də ciddi gərginlik müşahidə olunacaq və qarşı durma riski artacaq. Təbii ki, Azərbaycan və Türkiyə öz maraqları prizmasına çıxış edəcəklər. Çünki Ermənistanla Rusiya arasında münasibətlərin gərginləşməsi bizə sərf edir. Qərb və Rusiya arasında region uğrunda mübarizə gözlənilən idi. Bir sözlə, çox ciddi hadisələrin baş verəcəyi gözlənilir. Sadəcə biz təmkinli, ağıllı davranmalıyıq və prosesi öz maraqlarımıza uyğun yönətməyi bacarmalıyıq. Düşünürəm ki, belə də olacaq.